start with that mustard. We're going to start with that, eh? Oh, fine. Tamirçilik sanatıyla ben takriben 70 ile kadar ömrümün 70 ilini yaşamışım. Bu sanat çok bereketli, çörekli bir sanattır. Bu sanatta işlediğim dövrde ihtiyacı olanlara öz kömekliğimi göstermişim. Ve kendi ihtiyaç olan her hansı bir alata, yani dileye ihtiyaç olursa onları düzeldim, onların istifadasına vermişim. Uşaqlıqdan bu sənətlə məşğul olarkən ilk dəfə rəhmətlik atam məni pəncərədən izləyirdi. Atamın bir dostu vardı, adı rəhmətlik Əli Abbas idi. Ona girdim ilk dəfə pel düzəldəndə, pel kənd təsərrüfatı işlədən alatdı. Çox çəkdi, o rəhmətlik Əli Abbas elə mənə deyirdi ki, oranı təzədən dök, oranı cə. Atam dedi, ya da sizin bu pel düzəltmək qurtarmadı, rəhməti Əli Abbas dedi, qulaq asma, ay balam, mən sənə nə deyirəm, onu elə. Dedim, nə üçün əmin, nədir? Deyir ki, adamın, xanımın gözü nə qədər üzü gözəl olarsa, adam belə ona baxmaq hələ ləzzət alır. Bu alətin də üzü itiliyi nə qədər iti olsa, bir o qədər də o işləyəndə ləzzət verər. Ona qulaq asma, o oturur pəncərə qabağında, o tələsir ki, biz işi görək. Dəmirçiliyə elə deməli 6-cı, 7-ci sinifdə başlayanda elə başlamışam ki, onda alat düzəltməyə, hər hansı, məsələn, bizim kənd təsərrüfatı istifadə olunan qavahin, oraq, pel, dərgəz, biçaq və s. və s. alatları, dəhrə, ümumiyyətlə, kənd təsərrüfata aid olan bütün alatları əlimdən gəlir, onu düzəldirəm. Bugünə kimi çox çörəkli sənətdir, bu Həzrəti Davudun sənətidir. Peyğəmbər Davuddan qalan sənətdir bu. Bunun tarixi çox qədimdir. Kömür 4-cü kürüqdür, kürüq yel vuran. Onun 3-ü gedib, aradan çıxıb. Amma indi hazırda gedib, təqribən 150-200 yaşı var onun. Özə at dərisindəndir o. Evə, pendili dəris var, arvadı əri. O kürüqün də bir dənə xasiyyəti yox. O kürüqə
təmiz kərə yağı ilə yağlamasan, o xarab olar, o dəridir, o dəriyi saxlayan yağdır. Dəmirçilik sənəti bizim ailəmizin kökündədir. Ay barikallah, ay barikallah, ay maşallah, dip dur, dip, bax, bax, usta ol, usta ol. Gəl oğlum. Ay, gələcəyim böyük ustası. Ay, yaxşı, sağ ol. Basma. Atam ailənin kiçik oğlu olub, amma onun böyük qardaşı da var, Macid. Macid adında böyük bir əmim olub, o çox gözəl usta. Həm bu səndə dəmirçili gelib, zərgərli gelib, həm də ki, dərzili gelib. Dərzili ilə də məşğul olub. O, hətta qızıl ər edərmiş, sikkə düzəldərmiş. Ay, mənim maşallah, oğlum. Mən dik qalmalı, mənim. Dik qal, dik qal, dik qalmalı, mənim. Hən can, qoy mənim ıstam. Sən gəl, sən gəl, dəyəşini yoruldu. Hala, ver ona. Babadan, atadan, ta bugünə kimi mən də bu estafeti ötürmüşəm uşaqlarımıza. Nəvələrim də bu sənətə həvəsləri var. İki, dörd oğlum var. Dörd oğlumda ikisi təmir dəmirçidir. Onlar da bu işi gözəl bacarırlar. Mən onlarla da fəxr edirəm. Ümid varam ki, gələcəkdə də bu sənət davam eləsin. Eləyəcək də. Dəmirçi xana belə bir yerdə olmalıdır ki, ətrafı açıq olmalıdır. Deməli, o... Hörülmüş divar istəmir, ona görə orada işləyərlər, hamısı odunla işləyir, isti olur. Onun yəni dəmirçi xana necə maşınlar benzinsiz işləmir, dəmirçi də kömürsüz işləmir. Dəmirçinin qidası, deməli onun benzini, onun qüvvəsi dəmiri qızdırmaqda onun üçün də kömür lazımdır. Biz ələlik ağac kömüründən istifadə edirik. O arada bir daş kömüründə də istifadə eləmişəm, amma bizim bu adi kömür, o odun kömürün yaxşı istifadə edilir. Ömürsüz dəmirçi xana olmaz. Atalar misal verir, der, dəmiri isti-isti deyərlər. Dəmir isti qızışmasa, qızdırılmasa onu döymək olmaz. Mənim işlədiyim materiallar dəmir adlanır, amma dəmir də öz növünə görə ayrı-ayrılığı var polad, var dəmir. Amma sən orada çuqun, muqun, bunlar dəmirçi xanada işlənilmir, ona görə onlar tez əriyəndir, tez dağılandır. Məsələn, atvalar, zadlar var, onlar heç dəmirçi xanaya yaxın duran material deyil. Məndə işləndən əsasən, biz təkcə mən dəmiri nal düzəltməkdə istifadə edirəm, nal. Qalan dəri puladdan və eyni zamanda maşınların resulu var. Resuldan o qabahin deyirdim ki, ən güclü təsiri, onu bilirsiniz hansı resuldan düzəldirəm. Vagonlar var, üstündə var, onun ortasında xət var, vagon resulu. Nəsən, yüksək tonlu vagonların resulu var, ondan gətizdirirəm və onunla düzəm, mən dükanda da ondan varımdır. Məsələn, o eyni zamanda kötən tilələri var yer şunlayan kodan. Onlardan mən qavayını düzəldirəm, onu da xışa keçirtmək üçün. Əvvəl dəmirçi xanada dəmir çox işlənərdi, ona görə polad olmazdı. Polad yenilməzdir. Mən köhnə alatların üzündə də qaynaq usulü ilə, məsələn, resul qoymuşam qavahının üstündə. Ona tənəkər deyilən bir maddə var, kimyəvi maddə. Ona üstünə verirsən, sonra onu verirsən istilik, o əriyir qaynaq olur. Düzdür, indi ona ehtiyac yoxdur, ona görə ki, svarkalar çıxıb, mənim o dükanda ona ehtiyac yoxdur, biz o qaynaq işini svarkalarla eləyirik. Amma əvvəllər bunu biz eləyərdik, svarka eləyirik. Mən sənim, biz əvvəllər müxtəlif
at için boxovlar düzeldirdik. Boxov bilirsən, qandal. Ata qandal vurardık, vurardılar. Onun için gelirdi, biz de ustayamayız. Onun için ata düzeldirdik, qandal. Atları boxovlayardık, yani ki bu bir kentden uzak yere Elxiyazada gitmesin. Demirçilik sənədən hər cürədir də, hər cürədir. İndi bunu da gedelim, özüm biraz da tarifliyim də. Mən buna inanıram ki, Astaran rayonunda nə kimi usta var, azdır Astaran rayonunda. Olsa bir iki nəfər olar demirçi. İsmail'de var. Eşitmişəm, İsmail rayonunda var. Ama bununla her hansı bir usta da yanında da bunu fakrından gidilebilirim ki benim düzelttiğim aletin itiliğinde, onun keserinde başka ustalar onu eleyebilmez. Ben bunu açık deyirəm. Ustalar da gelsin benden görüşebilir. Bundan biz məsləhətləşib onlara göstərə də bilərəm. Benim bu kürəxanada ben demiri əridirəm. Onu elə quruşun şəklinə də sala bilirəm. Onu əridirəm, o özü özə. Özə ki, indi dəmir azdır. İndi puladla biz işləyirik. Mənim bu dəmirçi xanam görüb birinci babamı, atamın atasını, sonra atamın qardaşlarını, atamı və məni. Bu dəmirçixana da özdə indi mövcud olan yerdə olmayıb. Bu müxtəlif sahalarda yerləşib. Bu mən gətirib bunu məsələn bir 30-40 ildir burada. Onun köhnə binası başqa yerdə yerləşir. Nəsildir. Şükür Allah nəsildə davam edir. Bundan sonra buraya kimi mən işlətmişəm, bundan sonra da ümidvaram ki, oğlanlarım, uşaqlarım işlədər, nəvə nəticələrim işlədər. İnşallah dəmirçiliyin sənəti itməz. Dəmirçi xanada müxtəlif alətlər düzədilir. Asan deyilən alət yoxdur. Alətin hər birinin düzəltmək üçün zəhmət lazımdır, vaxt lazımdır. Enerji lazımdır, kömür lazımdır, çəkiş lazımdır, zindan lazımdır, mancanaq lazımdır və eyni zamanda əlində, bədəndə yüksək qəşəng qüvvətin olmalıdır ki, məsələn, orada məndə dəmirçixanada 9 kilogram onun kuvaltın ağırlığıdır, orada var məndə. Sonra 2-5 kiloluq var, 2 kilo yarımlıq var, 1 kiloluq var və xırdalar. Onlardan, məsələn, güc tələb eləyən, hansı alətdir güc tələb eləyən? Güc tələb eləyən qavahindir. Qavahin odur ki, məsələn, yeri şümləyəndə xırşa keçirdirlər. Məsələn, onu qoşurlar cütə, məsələn, ata qoşurlar. Məsələn, çərxli araba var, onu at çəkir, ya öküz çəkir, ona qoşurlar. O, böyük güc tələb eləyir. Sonra... Su dəyirmanı üçün şiş. Onu şiş düzəldirsən, elə gələk materialdan düzəldərsən ki, o yeyilməsin. Ona görə işləyə-işləyə yeyilir axı. Ondan sonra ona balta düzəldirsən. Dəyirmana balta düzəldir. Su dəyirmana balta. O balta nə harada işlənilir? Dəyirmanlar iki daş axı bir-birinə sürtülür. Yuxarı daş, necə insanın çənəsi, aşağı çənəsi işlənilir. Yuxarı çənəsi neytral, yəni sabit vəziyyətdə qalır. Dəyirman daşı da bu, alt daşı qalır, üst daşı hərrənir. O üst daşın ortasında elə bir yuva düzəldilir ki, dəyirman baltası deyirlər. O da, deməli, 8 bucaq şəklində olur, onun ortasında şişə keçirmək üçün gel düzəldirsən, onu oraya keçirdirsən, o dəyirmanı hərrədə, o deməli, buğdanı, arpanı unudur. Nal yüngül iş hesab olunur, amma nalı düzəltmək üçün çox, məsələn, bir imçin, yəni bir imçin deyəndə nə, 4 əl ayağı nəzərdə tutursan. 4 saat, 4 saat yarım vaxt lazımdır. Ona görə onu düzəlsən, ona forma verirsən, onu deşirsən, ona mıx üçün yer düzəldirsən, sonra ona mıx qayırırsan, at mıxı. Onun da xüsusi mıx var, onun üçün düzəldirsən. Bunlar da incə sənətlərdir. Məşə düzəldirik.
təndirlər üçün şiş düzəldir təndir və yaxud son zamanlara çox ehtiyac olan təndir kebabı var. Şiş güzel kebabı təndirdə bişirəncə onlar üçün şiş düzəldirsən ki, onları təndirə salasan o şişlərlə. Məsələn, onlar bunlara da ehtiyac var, kənd təsərrüfatına ehtiyacı var. Ümumiyyətlə sözün qısası hansı alat kənd təsərrüfatı bizim kənddə istifadə olunursa o alatları düzəltməyə mən qadirəm. Mübarəkdir. Bizim kənd Sım kəndidir. Adı Sımdır. Astaranların Sım kəndi səfalı kəndlərdən biridir. Bu kənd özünün məşhur bulaqları ilə və av havası ilə başqa kəndlərdən seçilir. Qaldı ki, bu kəndin də tarixi çox qədimidir. Biri Samla əlaqələndirir, biri Sım dairə ilə, kəmər ilə, türk mifologiya ilə əlaqədar kəmərlə əhatə olunmuş. Elə gördüyümüz bu kənd kəmər, elə bil ki, kəmərdir. İkinci də ki, Sım qayalıqlar üstündə, yəni daşlar, kim Sıma gəlibsə görər ki, daşlar üstündə yerləşən kənd. Bunu demək olar. Sım kəndi özü üç əsasən 3 hissədən, indi isə yeni kəndlər yenə qurulub, 4-5 hissəyə ayrılıb. Bu Sımın bir məhəlləsidir. Sım qarşıda görən köhnə Sım və eyni zamanda onu Abbaslı da adlandırıblar. Sonra oradan təzə ailə quranlar ayrılıb məhəllə hissəsinə, yəni indiki bizim məktəb var, yol var, orada bənalar evi var, orada əsas mərkəzim oradır. Amma mənim yaşadığım yer Üte, üç kəndə hərfdən ibarət olan bu kəndə, onun da böyük mənası var. Bu kəndin tarixi, eyni zamanda Sımın tarixindən də bu məhəllənin, daha Üte məhəllənin tarixi Sımın tarixindən də qədimdir.
hal-hazırda dövlət tərəfindən təqaüdə çıxmışam 70 yaşında. İndi isə təqaüddəyəm. Burada həm ata-baba sənətini işlədirəm, həm də öz təqaüdümü alıram. Şükür Allah'a, çörəyimiz çıxır, qazancımız var, yeyib ki, dolanacağımız da, sağlamlığımız da var. Böyük bir ailənin başçısıyam, o ailənin də əksəriyyəti bu dəmirçilik sənətindən böyütmüşəm, buya başa çatmışam. Oğlum, nə eləsən, Allah qüvvət versin. Sağ ol. Yəsən, sən bizi sevindirərsən. Belə bir şeydir. Allah bərəkət versin. Sağ ol. Ailəm böyük bir ailədir, 30 nəfərdən artıqdır, nəvə, nəticə sahibiyəm, şükür Allaha, xanımım da mənim yanımdadır, onun da həkimlik istedadı var, həkimdir, anadır. Son zamanda bizim prezidentimiz də onu çox zəhmətini qiymətləndirilib, həm qəhrəman anadır, həm də tərəqi medalı ilə təltif edilib onu.